ABŞ-ın yeni səfirinin fəaliyyətə başlaması bir neçə mühüm istiqamətlər üzrə münasibətlərin dərinləşməsinə təkan verəcək. Bu fikirləri Yeni Çağ açıqlamasında ABŞ-ın Azərbaycandakı yeni səfiri Errol Litzenberg-in fəaliyyətə başlamasının iki tərəfli münasibətlərə mümkün təsirini dəyərləndirən politoloq Elxan Şahinoğlu deyib. ABŞ-Azərbaycan münasibətləri əsasən 4 istiqaməti, iqtisadi, təhlükəsizlik, terrorla mübarizə və enerji istiqamətlərini əhatə edib. Son illərdə enerji sahəsi qarşılıqlı münasibətlərin əsasını təşkil etsə də, ABŞ bir müsəlman ölkəsi olan Azərbaycanın beynəlxalq terrorizmə qarşı mübarizədə iştirakını yüksək qiymətləndirir. O baxımdan düşünmək olar ki, yeni səfirin fəaliyyətə başlaması qeyd olunan istiqamətlər üzrə münasibətlərin daha da dərinləşməsinə təkan verəcək. Bununla belə yeni səfirin gəlişi ilə ABŞ-ın Qarabağ münaqişəsinin nizamlanmasında rolunun artacağını düşünmürəm.